Araştırdığıma görə çox qorxulu bir şey yoxdur da, yəni sən bura qədər gəlibsən, burdan sonra ufak tefek şeylər üçün yəni qorxmağa ehtiyac yoxdur zaten. Ortada YouTube kimi böyük bir platforma var, bu platformada hər halda sənə verəcək pul üzərindən götürəcək sənin vergini, yəni məncə əlavə vergi ödəməyəsən. Zaten belə şeylər yenə yəni kiçik-kiçik şeylərdir, hər bir YouTuberın başına gələn şeylərdir. Onlar da nə təyirliyirlərsə biz de eləyəcəyik, araşdıracaq, baxacaq, uyğun olacaq, yəni bura qədər gəlmişik. Bundan sonra da devam edilmez düşerdi yani. Yani bir de böyle bir şey var. Bazıları deyir ki, mesela ben bu vergini ödeyem, ben bu vergini... Mence, yani benim fikrimi araştırdığıma göre vergini əlavə olarak ödəmirsən. YouTube sana kazanç verirsə, onu ödəyirsən. Hə, yani deysən ki, mesela YouTube'a kazanç vermiş, mümkün de öyle. Çünkü videoda bir izlenmə bile olsa onun kazancını alsan. Sen bir sıfır izlenirsən. Hər halda 10 izlənəsən, 20, 50, 30, ona görə qəpit alasın, elə, işte o qəpitdən də vergi çıxacaqsan. Və ya qəpin premium hamısını verəsən. İndi qazanacağın, məsəl üçün, şəxsi şirkəti var, bir də, məsəl, şəxsi şirkətlərdə belədir, nə qədər qazanırsa, onun üzərindən vergi versən. Nə qədər qazanırsa, əgər az qazansansa, məcbur hamısını verəsən. Çox qazansansa, bir ədən alaq, bir ədən verəsən. Amma belə deyim də, YouTube-da izləmən artdıqca, bir səndə, yəni, gəlirin də artır.
Göndü. Karapa. Bismillahirrahmanirrahim. İnna azana fi Leylatul Kadir. Ve ma edrake ma Leylatul Kadir. Leylatul Kadir hayrun mi alfi şehir. Tenezzelul melekatu ve ruhu. Fiha biznihi rabbihin mi kulli emr. Selam ya hatta mekleyin fecir. Okumak istiyorum lütfen. Rica ederim yarın oku. Üzüleceksin. Beni bu kadar çok düşündüğün için teşekkür ederim.